Salam uşaqlar. Namazov səhifə 37 38-də olan tapşırıqlara baxaq. Bugünkü dərsimiz olacaq kəsrlərin vurulması. Deməli, hər bir misaldan dörd dənə misalı mən izah eləyəcəm sizə uşaqlar, digər artıq dördünü siz özünüz sərbəst yazarsınız. Əsas odur ki, başa düşüb e, necə həll eləmək lazımdır. Onu bilsən uşaqlar, artıq digər tapşırıqları özünüz rahat həll edəyəsiniz. 1-ci yazıram. 18də 7 -də vur 49də 15. Uşaqlar, kəsrləri vuran zaman məxrəc məxrəcə vurulub yazılır, sürət də sürətə vurulub yazılır. Sadəcə biz birinci baxırıq, ixtisar olunan bir ədəd var? Varsaq ixtisar edirik. Baxıram, 7 ilə 9 7-yə bölünür, düzdür? Burada 1 qalır, burada 7. 18 ilə də 15 3-ə bölünür. 15-i 3-ə bölsəm 5, 18-i 3-ə bölsəm 6. Başqa bir ixtisar olunan ədəd yoxdur, düzdür? Məxrəcdə 6-nı 7-yə vururam, 42, sürətdə 1-i 5-ə vururam. Neçə edir? 5. Cavabımız olur 42də 5. İkincisinə baxaq. 18də 17 vur 51də 4 bərabər. Baxuram uşaqlar, 18 də 4 2-yə çıx gedir. 4-ü 2-yə bölürəm 2, 18-i 2-yə bölürəm 9. 17-i də 51 17-yə bölünür. 17-ni 17-yə bölsəm 1, 51-i 17-yə bölsəm 51-i də, 51 -də 17-yə bölünür uşaqlar. Eləyər 3 surətdə 1-i 2-yə vururam. 2 məxrəcə 9-u 3-ə vururam, eləyir. 27. 3-cü tapşırığa baxaq. Yəni əsas şərtodur uşaqlar. 1-ci ixtisar olmuşsa ixtisar edirik. Olmursa məxrət məxrəcə vurulur, surətdə surəti vurulub yazılır. 85 də 16 vur 48 də 17 bərabərdir. 16 ilə 48 16-ya bölünür. Burda 1, burada 3 qalıq. 17 ilə 85 17-yə bölünür. Burda 1, burada qalar 5. 1-i 1-ə vururam. 1, 5-i 4-ə vurum eləyir 15-də 3. 35, deməli 48-də 35 vurulsun. 25-də 12 bərabər. Uşaqlar, 35 də 25 5-ə bölünür. 25-i 5-ə bölürəm 5, 35-i 5-ə bölürəm 7. 12 ilə 48 12-yə bölünür. Burda 1, burada da qalar 4. Baxıram, başqa ixtisar olunan hər hansı bir kəsir yoxdur. 4-ü 5-ə vururam, uşaqlar eləyir 20. 7-ni də 1-ə vururam, eləyir 7. Birinci tapşırıqda uşaqlar 5, 6, 7, 8 artıq özünüz sərbəst yaza bilərsiniz. Keçək tapşırıq 2-yə. 2-ci. Buradan da uşaqlar bəzi misalların izahını mən verib, bəzilərini siz artıq özünüz yazarsınız. Yazıram uşaqlar, 8 də 5 vurulsun 15 də 4. Bərabər. 4 ilə 8 ixtisar gedir, axı 4-dür. 4-ü 4-ə bölürəm 1, 8-i 4-ə bölürəm 2. 15-də də 5, 15-ə bölünür. 5-i 5-ə bölürəm 1, 15-i 5-ə bölürəm 3. Cavabımız 6 da 1. Başqa birinə baxaq məsələn. Yazıram uşaqlar. 121 də 40 vuruğu 25də 11. Bir az fəksin yazdım. Uşaqlar, 11 ilə 121 11-ə 11 bölünür. Düzdür, burada qalır 1, burada 11. 40-la da 25 beşə bölünür. 25-i beşə bölürəm 5, 40-ı beşə bölürəm 8. 11-i beşə vuraraq 55, 8-i də 1-ə vuraraq eləyir uşaqlar 8. Sonra belə bir misalımız var uşaqlar. 8də 3 kvadratı yazılıb 8/3-ün kvadrat. Bu da bərabərdir. Kvadrat nə deməkdir? Ədədi bir dəfə bir daha öz özünə vurmaq. Baxuram uşaqlar, burada hər hansı bir ixtisar olunan kəsir yoxdur. Düzdür. 8-i 8-ə vururam. 64. 3-ü də 3-ə vururam. Neçə eləyir? 9. Məsələn, yazıb 5/3-ün -də bir dəqiqə kubu. 5/3-ün -də kubu yaz, uşaqlar üstünə. Bu nə deməkdir? Yəni 5/3-ü -də 3 dəfə öz özünə vurmaq. 5/3 * 5/3 * 5/3. Burda da baxıram, məxrəc və surətdə hər hansı bir ixtisar oluna cəsir yoxdur. 5-i 5-ə vururam 25. Onu da vursam 5-ə 125. 3-ü 3-ə vursam 9, 9-u da 3-ə vursam eləyər 20 getdi. Keçək 3-cü tapşırığa uşaqlar. Yəni yol eynidir uşaqlar. Digər misallarda özünüz rahatlıqla həll edə bilərsiniz. Üçə baxaq. Vurmanı yerinə yetirin. Yazıb uşaqlar 8/3 8/3 vurulsun 4. Kəsri tamamə necə vururuq uşaqlar? Rahat olması üçün. Baxın bunu da kəsrə çevirəm. Məxrəcə yazıram 1. Düzdür. İndi baxıram. 4 ilə 8 i qısa gedir. Burada 1 qalır, burada 2. Məxrəcdən çıxdı 2, surətdə 3. Bu da bərabərdir 1 tam. 2 də 1. Məsələn, yazıb 16 vur 24 də 17. Uşaqlar, məxrəcə yazıram 1, 2, ikisi də kəsr olsun, sizin üçün daha rahat olsun. 16 ilə 24-ü ixtisar gedir axı? 8-ə bölünür. 16-nı 8-ə bölsəm 2, 24-ü 8-ə bölsəm 3. Baxıram, başqa ixtisar olunan bir kəsr yoxdur məxrəc də olur. 3 sürətdə 2-ni 14-ə vursam? Dəqiq. Alır yəni, 34 bərabərdir. 34-ü 10-a bölsəm uşaqlar, 10 tam. Daha doğrusu 11 tam. 34-ün içində 3 11 dəfə olar. 11 tam, 3-də 1. Sonra ə, başqa birinə baxaq. Bir az rəqəmləri çox olan misallara baxaq. Məsələn, yazı uşaqlar, 220 vur 660-da 17 bərabərdir. Məxrəcə bil yazıram. 220 ilə 660 220-yə bölünür 3. Başqa ixtisar onu hər hansı bir kəsir yoxdur, düzdür? Olur 3-də 17. Bu da bərabərdir. 6-da 3-də 1. -ə. Və ya beləsiz yazdı uşaqlar. 82-də 19 vurulsun 123-ə. Burda da uşaqlar 3-ə bölünür, 1 dəfə. Hər ikisi 41 bölünür. 82 41-ə bölünsə 2 dəfə, 123 41-ə bölünsə 3 dəfə düşür, düzdür? Bu deyilir. Məxrəc 2, surətdə 757. 57-ni də bölə 2-yə. 2 dəfə 4, 17-ni də 2-yə bölsəm 8 dəfə 16. Qalıq 1 olar 28 tam 2 də 1 və ya bunu da yaza bilərəm 28 tamda 5. Sonra yenə uşaqlar hasil tapın istəyir bizdən. 4-cü tapşırığa baxaq. 28 vur 10 4də 9. 14 ilə 28 ixtisar gedər. Burada 1 qalar, burada. 1 də, də 14-ə bölünməsə uşaqlar 7-yə bölünür. 14-ü 7-yə bölsəm 2. 28-i 28-i böləsəm 7-yə 4 2-yə bölünür 1, bu da 2-yə bölünür. 2 ilə 1 baş 14-ə bölərdi uşaqlar 2 qalardı. Baxıram, sürətlə olur. 1 məxrəcdə 2-ni 9-a vururam neçə? 18. Cavabıməs neçədir? 28. 42 vur 28-də 11 bərabərdir. 42 ilə 28 bölünür. Deməli getdiyim. 28-i 7-yə bölsək, burada 1 yazaq uşaqlar. 28-i 7-yə bölsək 4, 42-ni 7-yə bölsək 6. Hər ikisini bir daha bölünlər 2-yə. 4-ü 2-yə bölsək 2, 6-nı 2-yə bölsək 3. Cavabımız elə 2 də 30, 33. 33-ü də bölsək 2-yə. 1 dəfə 2, 13 də 6 dəfə. 12 olur 16 tam. 2 də Bir. Başqa, məsələn, gəlin içli misallar var, uşaqlar onlara da baxaq. Məsələn, yazım 52 vur 13də 6 vur 8də 3. Məxrəcə 1 yazıram. Deməli 8 və 6 2-yə bölünür. Burda qalır 4, burda qalır 3. 52 ilə 13 13-ə 13 bölünür. Burda qalır 1, burda qalır 4. Burda da uşaqlar 4 ilə 4 -dən ixtisar gedər, cavabımız qalar. Məxrəcdə bir sürətdə 9 bu deyilir uşaqlar. 9. 102 vur 9 da 5 vur 7 də 6. Yenə 1 yazıram. 9 ilə 6 üçə bölünür. 6-nı 3-ə bölsəm 2, 9-nu 3-ə bölsəm 3. 102 üçə bölünür 1, burda da qalar 30. 4 Bu da bərabərdir. Məxrəcdə olur 1 və 1 dəqiqə. 7, burada 7 də var. Deməli, məxrəcimizdə qalır 7, surətimizdə qada qalır 340. 340-ı da 7-yə bölsək 4 dəfə 28 68 dəfə 56 48 tam 7-də 4. Digər misallarda uşaqlar artıq özünüz tam sərbəst şəkildə yaza bilərsiz. Əsas odur ki, yolunu bilin. Bəzən şərh bölməsinə qeyd edirsiniz ki, bütün misalları yazın. Mən sizə izah verəyəm, uşaqlar, misalları necə həll edə bilərsiz. Yəni şərtodu deyil ki, siz oturub burdan bir-bir misalların hamısını köçürün. Müəllimə dəstəy verəndə bunlar yazın. Xeyr, mən sizə izah veririm. Başa düşün ki, digər misalları özünüz sərbəst yaza bilərsiz. 5-ə keçək. 0,25 vur 47d4. Biz bunu yazaq uşaqlar. %25 vur 47. Bu da bərabərdir 100-nə 25 elə öz 1 də ki 7d4 başda sıfır yazdım. 4-lə 104-ə bölünür, qalar 25. 25 də 25-i ixtisar gedər, qalar 1. Qalır məxrəcdə uşaqlar 7, surətdə də qalır 1. Yəni kəsrlərin vurulmasında əsas məqsəd uşaqlar ə ixtisarı yaxşı bilməkdir. 100-də 75. İxtisar edilsə uşaqlar, 75 ilə 100 hər ikisi 25-i ixtisar edər. Burda qalar 3, burda qalar 4. Baxıram, başqa bir ixtisar oluna dəd yoxdur. Və bir şey yaddınızsa, uşaqlar, məxrəclər və ya sürətlər yan-bayan ixtisar oluna bilməz. 8-i 4-ə vururam, 32. 7-ni 3-ə vururam, 21. Digərinə baxaq. <coughs> Bunu da yazaq. 100-də, daha doğrusu, 1000-də 375 vurulsun 9-da 4. Deməli 4-ə ixtisar gedər, qalır 250. Bu da 5-ə ixtisar gedər. 250-ni 5-ə bölsəm 50. 375-i də 5-ə bölsək 75 eləyər də. Düzdür? Yenə uşaqlar 25-ə bölünür. 50-ni 25-ə bölərəm 2, 75-i 25-ə bölərəm 3. 3-lə 9 ixtisar gedər, burda da qalar 3, burda da qalar 1. 2-ni 3-ə vururam, 6 sürətdə də qalıb 1 cavabımız 6 da 1. Sonu ixtisar olunan ətətə qədər uşaqlar mütləq və mütləq ixtisar eləməli. keçək. Yazıram. 100-də 75 vurulsun 3-də 2 bərabərdir. 75 üçə bölünür də, düzdür? Bu deyilir 25. 25 ilə də 100 ixtisar gedir. Burada bir qalar, burada 4. 2 ilə də 4 ixtisar gedir. Burada bir qalar, burada 2. Cavabımız olar 2d 1. Keçə uşaqlar sonuncu, yəni altıncı tapşırığımıza. Yenə uşaqlar, eyni misal 5d 4 vur. Bu zaman 2.8 yazıb. Bunu mən 10da 28 deyə yaza bilərəm də, düzdür? o da bərabərdir. Uşaqlar, e, deməli 4 ilə 12 ixtisargedir. 4-ü 2-yə bölürəm. 2 12 bölürəm 5. Baxıram, başqa ixtisargedən bir ədəd var. Xeyr. 5-i 5-ə vururam. 25. 28-də 2-yə vururam, eləyər 56. Bu da bərabərdir. 56-nın içində 25 2 dəfə olar. 2 tam 25-də 6. Bundur uşaqlar, 56-nı 25-ə çubuqlı bölüb tapıram. Keçək ikincisinə. Bir daha deyirəm. Kəsirlərin vurulmasında kəsirlərin ixtisar olunması çox böyük rol oynayır uşaqlar. Vurulsun 10 da 14 bərabərdir. 10-un 14-dən fərqi 2-yə bölünür. 12/5, 14/2-yə 7. Baxıram, başqa bir ixtisar olunan ədəd var? Xeyr. 8-i 5-ə vururam. 40, 3-ü 7-yə vururam. 21. Sonra 10.555 vurulsun 8.7 vurulsun 10.4 Deməli uşaqlar 4-nə 8 dördə bölünlər. 1 burada qalar 2. 10-nı 5 də 5-ə bölünlər. Burada 2 qalar, burada 110 1 qalar. Başqa bir bölünən ədəd var? Xeyr. Məxrəcdə qaldı 2 210 eləyər 40. Sürətdə qaldı 111 vur 7. 777. Burdan da 777-ni bölsəm 40-a. Bir dəfə eləyər 40. 377-ni də 40-a vursam 9 dəfə eləyər. 360. 17 cavabımız olar. 19 tam, 40-da 17. Yəni mütləq düzgün olmayan kəsrlər uşaqlar, biz bunu qarışıq ədədə çevirməliyik. Sonuncu tapşırığımıza baxaq. 100 də 475 vurulsun 433 vurulsun 10 da 32 vurulsun 10 da 15. Nə qədər uzun olmasına baxmırıq uşaqlar. Sadəcə ixtisar olunan ədəd varmı onlara baxaq. 32 ilə 48-ə bölünür. Burda qalar 4, burda qalar 5. Başqa qələm nə edim? Sonra 5 ilə 15-i 5-ə bölünür. Burda qalar 1, burda qalar 3. Sonra baxaq uşaqlar, 4 ilə 12-yə bölünür. Burda qalar 2, burda qalar 5. 475-i 5-i qısaqıdır. Burda qalar 1, burda da qalar. 475-i bölsəm 5-ə 9 dəfə düşər 45, bu da elə 95. Aha. Soru, 95 ilə 100-də 5-ə bölünlər. 100-ü 5-ə bölsəm 20, 95-i də 5-ə bölsəm eləyər 19. 9. Bir dəfə 5, bizdə 19 edir uşaqlar. Sonra baxıram, başqa nə sə uşaqlar, bölünə də bəli var. Bir dəqiqə bura 2-dir. 2 2-yə bölünür. 1 2 22-yə bölünür. Eləyir el, 10. Başqa hər hansı bir ixtisar onun ədəd yoxdur. İndi baxırıq uşaqlar. Bizim deməli məxrəcimizdə nə çıqıbdı? 19. Vur 3, vur 3. Surətimizdə nə qalıb? 10, vur 10. Bu da bərabərdir. 19-u burada elə 9-a vuraq da. 19-u 9-a vursaq gedim burda tez bura 1 8 yadda 19 nə 8 171 bir başa yazaq 100də 171 bu da bərabərdir 1 tam 100də 71 və 1 tam olub kəsrli də yaza bilərsiz şöbə Bir də deyirəm uşaqlar, onluq kəsr vuran zaman müxtəlif ixtisardan istifadə edirik. Əgər ixtisar olunmayan kəsrlərsə bu məxrəclər vurulub məxrəcə yazılır, sürətlər də vurulub sürətə yazılır uşaqlar. Sağ olun.